Artıq iki gündür ki, Rusiya ile Gürcistan arasında birbaşa aviareyslərin bərpa edilməsinə etiraz olarak Gürcistan'da aksiyalar, etiraz aksiyaları keçirilir. Bugün de paytaxt Tbilisi parlament binasının karşısında toplanan aksiyacılar hükümetten birbaşa aviareyslərin yeniden dayandırılmasını, ləğv edilməsini tələb edirlər. Bura müxtəlif siyasi partiyaların üzvləri, tərəfdarları, eləcə də sıravi vətəndaşlar da qoşulublar. Hazırda parlament binasının qarşısındakı Rustaveli prospektində avtomobillərin hərəkəti maniyyəsiz davam edir. Bununla belə əraziyə çox sayda hüquq mühafizə orqanlarının əməkdaşları cəlb ediliblər və ərazidə təhlükəsizlik tədbirləri gücləndirilib. Ümumilikdə aksiya hələ ki dinç şəkildə davam edir, lakin bunun gün sonunda necə yekunlaşacağını indidən proqnozlaşdırmaq bir qədər çətindir.